Fövqəladə Hallar Nazirliyi isə dəm qazı təhlükəsi ilə əlaqədar əhaliyə müraciət edib təhlükəsizlik qaydalarına əməl olunmasının zəruriliyi bildirilir. Belə ki, qaz cihazı saz və standartlara uyğun olmalı. Cihaz olan məkanın hündürlüyü 2 metr 20 santimetrdən az olmamalı. Nəfəslik açıq olmalı. Ventilyasiya borusu, tüstü bacaları ildə 2 dəfə təmizlənməlidir. Təhlükə zamanı 112-yə zəng edilməsi tövsiyə edilir.